buzların ehtiyat hisselerini uğurlayıb. Aralarında kifayet kadar yaş farkı olsa da grup şeklinde faaliyet gösteren dostlar geceler arazide olan mikroavtobusların ehtiyat hisselerini xüsusi açarlarla açıp özleriyle gelen maşına yükleyerek hadise yerinden uzaklaşıblar. İstintakla müeyyən edilib ki, cütlük təkcə Yasamal rayonu arasında 6 maşının ehtiyat hissesini sökerek uğurlayıb, sonra onu müştəriyə münasib qiymətə satıblar. Aparmış iptalisinden zaman müeyyən edilmişdir ki, vətəndaş Məmmədov Çingiz Səfərovlu, tanışı Kərimov Samir Rahimoğlu bir grup şəxs alındı. Yasamal rayon ərazisində vətəndaşlara məxsus mikro avtobuslardan həmin avtobusların detallarını gizli şəkildə talayıb uğurlamışlar. Faktla bağlı Yasamal rayon polis idarəsi istintak şöbəsində cinayət məcəlləsinin 177.2.1-ci maddəsində cinayət işi başlanaraq istintaq aparılır. Hər iki şəxs tərəfindən şübhəli şəxslər tutulmuşdur. Çingizin sözlərinə görə Samirlə maşın təmiri sexində bir yerdə işləyiblər, tanışlıqları da oradan başlayıb. Saxlanılan Samir Kərimov törədilən cinayətdə yalnız sürücü kimi iştirak etdiyini desə də Məmmədov bununla razılaşmayıb. Çingizi Hüsnanda tanıdım, usta idi, onu da tanıdım. İşləmirdim, yəni ki, imkanlar yox idi. O da işləmirdi, geldi, kafede oturdu, içəcəd işləyir, dedi ki, bəs iş var. Çox elə oldu ki, belə haqqı səhv oldu, yəni bildim də. Ne oldusa maşınla, bununla bir yerde getdim, 3 tane, 4 tane maşını belə içində götürdü. Mən maşını idare edirdim sırf. Eğer bunu seninle götürməmişsinizsə, aparmamışsınızsa, mən sənin yolda ne yaşıyorum? Bir yerde olmuşum, kişi de bir yerde olmuşum. 6-7 defa olmuşum. Dəstlərin analoji cinayetlerde iştirakı istisna olunmur, farkla bağlı artık araştırmalara başlanılıb. Göyçay rayonunda fərdi yaşayış evində yanğın hadisəsi baş verib, daha bir yanğın xəbəri Balakəndən gəlib. Bu da